Salam değerli izleyiciler, değerli tamaşaçılar. Güney Azərbaycan Televiziyasının efirində yayınlanan bizim mövqe verilişinin növbəti canlı yayın buraxılışında hər birinizi xoş görürük. Studiyada mənim, aparıcınız Rusif Məmmədsoy. Değerli tamaşaçılar, bugünkü müzakirə mövzumuz gələcək Azərbaycan olacaq. Xüsusilə də 7 fevraldan sonra, əlbəttə hər kəsin ağında bu sual var idi ki, Azərbaycan prioritet hədəfləri nələr olacaq? Azərbaycanın hədəfi, məqsədi, bölgə ilə bağlı, regionla bağlı məqsədlərimiz nələrdir? Bunları dəyərləndirməyə çalışacağıq. Xüsusilə də bu hədəflərimizə gedərkən təbii ki bizim bəzi qonşularımız var ki, özlərini heç də dost yana aparmırlar. Konkret olaraq Ermənistan qədər düşməncəsinə bizə münasibət bəsləyən dövlətlər var. Onların da başında təbii olaraq İran İslam Respublikası adını qoymuş Fars Molla rejiminin yürütmüş olduğu siyasət durur. Xüsusilə də bununla bağlı artıq bir ildən çoxdur ki, Zəngəzur dəhlizi ilə bağlı İran tərəfindən fərqli mesajlar eşidirik ən yüksək səviyyədə xüsusilə və bu yaxın günlərdə İranın İrəvandakı səfirinin çox maraqlı bir açıqlamasına rast gəldik. O yenə də bir il öncə olduğu kimi eyni ritorikada biz sərədlərin dəyişməsinə heç vaxt imkan verməyəcəyik, bu bizim qırmızı cizgimizdir kimi açıqlamalarla yadda qaldılar. Mövzumuza da elə bu məsələlə başlayacağıq. Qeyd edeyim ki, bugünkü efirimizin qonaqları Sosial Tədqiqatlar Mərkəzinin baş məsləhətçisi, çox hörmətli Şəhla Cəlilzadə, eyni zamanda İslahatçı Gənclər Birliyinin sədri, siyasi şərhçi, çox hörmətli Fərid Şahbazlıdır. Hər ikinizə xoş gördük, dəvətimizi qəbul edib iştirak etdiyinizə görə hər ikinizə minnətdaram. Şəhla xanım, sizinlə başlayaq. Elə girişdə də vurğuladığım kimi, Azərbaycanda seçkilərdən sonra, növbədən kənar prezident seçkilərindən sonra təbii ki, hər kəsin ağında bu sual var ki, Azərbaycan hansı addımlar atacaq? Və bu addımları atarkən bizim qarşımızda bəzi qüvvələr var ki, bunlar bariyer kimi, maniyyə kimi dayanmaqdan çəkinmirlər və son ana qədər bu addımlarını və ritorikalarını davam etdirirlər. Mən istəyərdim əvvəlcə bu məsələlərə keçməmişdən öncə İranın mövqeyindən danışaq. Zəngəzur dəhlizi ilə bağlı İranın bu qəribə mövqeyi nəyə vurğulayır sizcə? Dəvətiniz üçün öncəliklə təşəkkür edirəm. Mövzuyla bağlı vurğulamaq istəyirəm ki, 7 fevral seçkiləri Azərbaycan tarixi üçün müstəsna əhəmiyyət daşıyır. Artıq Azərbaycan xalqı müzəffər liderini seçməklə eyni zamanda qalib gələcəyinə həd edir. Bu deməkdir ki, Azərbaycanın bundan sonraki siyasəti, Azərbaycanın yeni qələbələr istiqamətində addımlaması, artıq daxili o Qarabağ problemini ki həll etmişik, bundan sonra daha çox regional və qlobal müstəvidə olan məsələlərə köklənəcəyimizi və bu yolda əmin addımlarla irəliləyəcəyimizə bir işarə idi. Bu baxımdan xüsusilə 10 noyabr 2020-ci il tarixli bilirik üç tərəfli bəyanatın bəzi müddaları Ermənistan tərəfindən yerinə yetirilmir və bunun əsas dəstəkçilərindən biri də, yəni Ermənistanın bu mövqeyinin dəstəkçilərindən biri də İrandır. Bu müstəvidə xüsusilə vurğulamaq lazımdır ki, bu yaxınlarda delimitasiya komissiyasının görüşü keçirildi. Orada bu bəzi məsələlər, 8 kənd, eyni zamanda sərhədlərin delimitasiyasının müzakirəsi, bütün bunlar eyni zamanda Zəngəzur dəhlizinin açılması istiqamətində Azərbaycan artıq bəlli bir irəliləyiş mövqeyi göstərməkdədir. Xüsusilə qeyd etmək lazımdır ki, Azərbaycanda Ağbənd və Culfa arasında bir xəttin çəkilməsi istiqamətində artıq addımlar atılmaqdadır. Bu deməkdir ki, Azərbaycan prezidentin söylədiyi kimi Ermənistan istəsə də istəməsə də bu istiqamətdə fəaliyyətini planlaşdırıb və artıq addım-addım irəliləyir və bu hansısa bir tarixdə artıq reallığa dönüşəcəkdir. Bununla yanaşı Ermənistanın qayğıları, təbii ki, bu xəttin, ümumiyyətlə Ermənistan ərazisindən keçəcək xəttin onların suverenliyi çərçivəsində olub-olmayacağı ilə bağlıdır. Yəni, onlar bir koridor deyərkən qorxuya düşürlər ki, bu onun suverenliyinin pozulmasının nəticələnəcəkdir. İranın qayğıları da burada məhz bununla bağlıdır. Birincisi, o onunla bağlı deyil ki, o Ermənistanın suverenliyinin təminatçısı rolundadır. Xeyr, bu onunla bağlıdır ki, İran tarixi bir konnektor rolunu itirmiş olacaqdı. Belə ki, alternativ yollar əslində. Alternativ yollar yaradacaqdı. Nəzərə alsaq ki, bugün dünyada qlobal dəhlizlər uğrunda mübarizə gedir. Biz əslində Rusiya-Ukrayna müharibəsini görürük, lakin onun arxa fonunda baş verən hadisələrə biraz nəzər salsaq, görərik ki, burada əslində qlobal kommunikasiyalar müharibəsidir. İsraillə Həmas arasında bir münaqişənin formatı var və Fələstin-İsrail münaqişəsi və hal-hazırda bu da bir kommunikasiya böhranı ilə nəticələnməkdədir. Bilirik ki, Yemen Husilər orada bir Qırmızı dənizdə bir nəqliyyat kommunikasiya böhranı yaratmaqdadırlar və bu ən böyük dünya
dünya güclərinin oradakı həm ticari, həm hərbi strateji mahiyyətli keçidlərinə mane olmaqdadır. Bu baxımdan hal-hazırda münaqişənin həll olunduğu zona olaraq Qarabağ zonası və Şərqi Zəngəzur zonası və onun ardınca Qərbi Zəngəzur və bu formatda bir yeni bir kommunikasiya strategiyasının reallaşması əslində dünya üçün çox əhəmiyyətli hadisədir. Lakin bunda maraqlı olmayan qüvvələr də var. Bunlardan biri elə Şimal-Cənub dəhlizinin həyata keçirmək istəyən qüvvələrdir. Baxsaq ki, bunlar kimdir? İran və Rusiyadır. Lakin bir maraqlı nüans ondan ibarətdir ki, Azərbaycan yəni sadəcə balans, indiyə kimi balanslaşdırma siyasəti yürüdürdük. Artıq bir yeni bir mərhələdə özümüz artıq regional iqro, yəni icraçıyıq, regional oyunçuyuq. Biz artıq sadəcə daxili problemlərdən artıq köklənmişik regional problemlərə. Bu baxımdan Azərbaycan sadəcə cənub şərq dəhlizində cənub şimal cənub dəhlizi ilə yanaşı, şərq qərb dəhlizi ilə yanaşı, eyni zamanda şimal cənub dəhlizində də maraqlıdır və müvafiq addımlar atır. Bu baxımdan demək lazımdır ki, İran ərazisində Astara Rəşd dəmir yol xətti indiyə kimi həllini tapmırdı. Tamamilə doğru. Lakin artıq keçən ilin may ayında Rusiya və İran arasında razılaşma əldə olundu. Bu istiqamətdə müvafiq addımlar atıldı. Bu yaxınlarda artıq 2024-cü ilin əvvəlindən etibarən artıq bu xətt tikilməyə başlayır. Bilirik ki, dekabrın 30-unda Hərta körpünün açılışı keçirildi Astara üzərində İran-Azərbaycan sərhəddində. Bütün bunlar onu deməyə əsas verir ki, vaxtı ilə 30-31 dekabr hadisələri necə ki Azərbaycan, Şimali-Cənubi Azərbaycanın sərhədlərinin açılışı idi. Əslində bu 30 dekabrda bir o anlamda bir İran-Azərbaycan arasında olsa da, əslində Cənubi Azərbaycan, Şimali-Azərbaycan arasında bir körpünün atılması, bu o bağdan o bağa, yəni yeni bir körpülərin açılması, bu yeni regional münasibətlər formatının inşası deməkdir. Nəzərə alsaq ki, Şimal-Cənub dəhlizində Azərbaycanın illik gəlirləri 2.5-3 milyard dollar arasında olacaq ehtimal olunur. Bu çox böyük bir qlobal layihənin Azərbaycan üçün faydaları deməkdir. Eyni zamanda İranın bu məhz bu mənada şərq-qərb dəhlizinə narazıçılığın da əsas konteksti, yəni Ermənistan maraqlarının güdülməsi deyil, öz maraqlarının daha çox təmin olunmasıdır. Çünki bilirik ki, bu çox böyük qlobal layihədir və şərq-qərb dəhlizi ona bir alternativ olaraq onun gəlirlərinin azaldılması ilə müşahidə olunacaqdır. Əslində lakin çox burada haqlısınız Şəhlə xan. Tamamilə haqlısınız, razıyam sizinlə. Burada siz də biraz öncə toxundunuz o məsələyə. Bu Şimal-Cənub dəhlizi ilə bağlı bəli, bunun əsas icraçıları Rusiyadır, İrandır, Hindistandır. Bəli. Yəni bu kimi ölkələrdir. Ancaq Şimal-Cənub dəhlizi ilə bağlı sizin də qeyd etdiyiniz kimi Azərbaycanla uzlaşmayan yenə də İrandır. Məsəl üçün biraz öncə dediyimiz Bakı-Astara Rəşd dəmir yolu xətti. Bununla bağlı xatırlayırsınızsa, biz İran tərəfindən təxminən 2016-cı ildə 500 milyon dollar civarında bir kredit təklif elədik və bunun da ödənməsi də çox maraqlı şəkildə olacaqdı. Hansı ki, bu xətt işə düşdükdən sonra oradan əldə olunan gəlirlər vasitəsilə İranın ruhu belə incimədən, belə demək mümkünsə, o faizlər hesabına o borc ödəniləcəkdir. İran buna yaxın durmadı. O yolları düzəltmədi. Bununla bağlı hər hansı bir istiqamətdə müsbət addımlarını görmədik. Ancaq bu gün Zəngəzur dəhlizi ilə bağlı tamamilə razıyam. Həqiqətən də, yəni burada sadəcə iqtisadi müstəvidə deyil, həm də ideoloji siyasi müstəvidə də İranın bizimlə yola getmədiyi məsələlər var. Bu məsələlərlə bağlı onu qeyd etmək olar ki, Azərbaycan hal-hazırda bir ötən ildən artıq sıraydı səfirliyimiz açıldı. Azərbaycan və İran arasında ciddi bir səfirlik, diplomatik böhran yaşandı yanvarın 27-sində artıq bir il tamam oldu bu hadisənin, bilirik ki. Və səfirliyimizə hücumlar, İranın ölkəmizin daxili məsələlərinə müdaxilələri, müxtəlif hadisələr, xüsusilə ölkəmizdə Hüseyniyyun təşkilatının dəstəklənməsi, Sepahın ölkəmizə qarşı müvafiq hərbi təhdidləri, onların keçmiş qondarma rejimin ilə Laçın koridoru vasitəsilə bir əlaqə yaradıb ölkəmizə təxribat törətmək üçün müvafiq mövcud iddialar, bu kəşfiyyat məlumatları, bütün bunlar ona deməyə əsas verir ki, İranla ölkəmiz arasında olan bir ciddi bir məsələlərin həlli də qarşıdakı dönəmdə Azərbaycan dövlətinin qarşısında duran əsas məsələlərdən biri olacaqdır. Bununla yanaşı mən yenə də düşünürəm ki, şimal cənub dəhlizinin açılması eyni zamanda şərq qərb dəhlizi üçün şərq-qərb dəhlizi daha doğrusu o birisinə təhdid təşkil etdiyi üçün İranın burada biz qəti mövqeyi ilə biz daha çox rastlaşırıq və üstəlik şərq-qərb dəhlizi İran tərəfindən özünün ticari maraqlarından da yanaşı böyük Turan yolunun bir parçası olacaqdır bu Zəngəzur dəhlizi. Məhz İranın İran Fars fəlsəfəsinin əsasında da elə bu türk qorxusu dayanır ki, bundan da narahatçılıq xüsusilə qeyd oluna bilər.
Tamamilə razıyam. Elə hörmətli Fərid bəy, yaxşı məsələyə gəldik. Elə bu mövzunu da mən istəyərdim bir qədər inkişaf etdirək. Zəngəzur dəhlizi bu gün sadəcə Azərbaycanın, Rusiyanın, Ermənistanın, Türkiyənin maraq dairəsində deyil. Bu həqiqətən də qlobal bir layihədir. Çindən Londona qədər, İngiltərəyə qədər uzanan böyük bir mega layihədir və Azərbaycan da bu kommunikasiya xətlərinin düz mərkəzində yerləşir. Ona görə də Azərbaycanın strateji mövqeyi, geosiyasi mövqeyi günü-gündən artmaqdadır. Bütün bunların fonunda Zəngəzur dəhlizi ilə bağlı mən sizin yazılarınıza da çıxışlarınıza rast gəlmişəm və istəyərdim öz fikrimi də bu məsələdə bildirim. Çünki Zəngəzur dəhlizinin elə biraz öncə haqqında danışdığımız o dəhlizlər, kommunikasiya xətləri ki var, Zəngəzur dəhlizinin də özünə məxsus bəzi xarakterik xüsusiyyətləri var. Burada bir yenə də qeyd edirəm, hörmətli Şəhlə xanım da qeyd etdiyi kimi böyük Turanın bir koridorudur əslində və xüsusilə də Çindən Qazaxıstana, oradan Aktau limanı vasitəsilə, Bərələr vasitəsilə, Ələt limanına, oradan Zəngəzur dəhlizi vasitəsilə Avropaya daşınacaq yollar özü özlüyündə həm də ticarət, bazarlar yaradır və bilirik ki, bizdə iletişimin, kommunikasiyanın ən vacib detalı məhz bazarlardır. Bu nöqtəyə nəzərdən. Bugünkü istəyərdim ki, o qarşıdurmaları fonunda siz şərh edəsiniz. Belə o mövzuya keçid edək ki, bu qarşıdurmaları nəyə bozuluyor bəs? Təşəkkür edirəm Rusif bəy, minnətdaram sizə. Çox doğru, burada artıq qeyd olundu. Bilirsinizmi, İran səfirinin mütəmadi olaraq belə açıqlamalarla çıxış eləməsi, ümumiyyətlə İran dövlətinin bu məsələlərlə bağlı mövqeyi xüsusən də 44 günlük vətən müharibəsindən sonra daha da belə deyək intensivləşib. Ümumiyyətlə bu müharibədə bizim böyük zəfərimiz indiyə kimi bizimlə dost kimi görünən, müttəfiq kimi görünən bəzi ölkələrin əsl mahiyyətini ortaya qoymuş oldu və şübhəsiz ki, vətən müharibəsindən sonra güclü bir Azərbaycanın regionda mövcudluğu, ümumiyyətlə regionda stabilləşmə əlbəttə İranın qətiyyən maraqlarına cavab vermir. İran həmişə bu bölgədə zəif Azərbaycanı arzulayır, hansı ki onun hansısa maraqlarını icra etməyə hazır olan, onun hansısa siyasi belə deyək ki, iddialarının icraçı rolunda çıxış edən Azərbaycan arzusundadır. Amma əvəzində güclü, müstəqil xarici siyasət yürüdən, dünyanın hətta ən böyük super gücləri ilə onların dilində danışmağı bacara bilən bir Azərbaycan ortadadır. Bu mənada əlbəttə ki, İran öz şovini siyasətdən irəli gələrək belə güclü və müstəqil Azərbaycanı arzu etmədiyi üçün müxtəlif formalarda vətən müharibəsi dövründə Ermənistana açıq-aşkar silahlı yardım etməklə, digər formalarda yardım etməklə, ondan sonra da bölgədə sülh və sabitliyi əngəlləmək üçün bu cür bəhanələrlə, dırnaq arasında alternativ planlar təklif etməklə Azərbaycanın buradakı tam belə deyək ki uğurunu əngəlləməyə çalışır və bu baxımdan bu Zəngəzur dəhlizi mövzusunda bu xüsusda xüsusən diqqət çəkir. Yəni siz bilirsiniz ki, artıq burada qeyd olundu. Mən təkrarlamaq istəmirəm ki, həm iqtisadi baxımdan Zəngəzur dəhlizi regionda böyük bir təsir göstərəcək. Yeni bir iqtisadi rota rolunu oynaya bilər. Əlbəttə ki, İran bu baxımdan bu iqtisadi mənfəətini əldən vermək istəmir. Deyək ki, Azərbaycan, məsələn, bir faktı götürək ki, Azərbaycan Naxçıvana qaz nəql etmək üçün İran üzərindən yolundan istifadə edirdi, böyük miqdarda rüsum ödürdü. Məsələn, bundan azad ola bilər, məhrum ola bilər İran. Eyni zamanda, əgər azərbaycanlılar Naxçıvana getmək üçün İrandan istifadə edirdisə və İran da bunu regiona təsir imkanı kimi istifadə edirdisə, artıq yol açılandan sonra İran ərazisindən keçməmək İranın regiondakı bu geosiyasi maraqlarına cavab vermir. Bu isə bir sıra və digər səbəblər, xüsusən də burada bu yol vasitəsilə Türkiyə başda olmaqla Türk dünyası ölkələrinin güclənməsi, onlar arasında iqtisadi, siyasi inteqrasiyanın möhkəmlənməsi əlbəttə bu İranın qətiyyən maraqlarına cavab vermir. Amma mən hesab edirəm ki, və Ermənistan da bu şəkildə açıq dəstəkləyir. Amma cənab prezident də son çıxışlarının birində açıq şəkildə bildirir ki, əgər Azərbaycanla Naxçıvan arasında birbaşa yol olmazsa, Ermənistanla sərhədlərin açılması heç vaxt müzakirə mövzusu ola bilməz. Mən hesab edirəm ki, bu gün İranın və digər başqa ölkələrin əlində belə deyək ki, bir alət rolunu oynayan, öz xarici siyasətini onların maraqları üzərində və ya onlara güvənərək quran Ermənistan bu mesajdan lazım nəticələri çıxarmalıdır. Çünki vətən müharibəsi dövründə də biz gördük ki, Ermənistanı dəstəkləyən, ona belə sən get biz arxandayıq deyən ölkələrin heç biri ona kömək edə bilmədi. Bu baxımdan mən düşünürəm ki, Azərbaycanın xüsusən də daha doğrusu prezident seçkilərindən sonra Azərbaycanın dünyadakı və regiondakı mövqeyi sürətlə möhkəmlənir. Artıq xanım da qeyd elədi, artıq Azərbaycan bir regional deyil, beynəlxalq münasibətlər sistemində artıq bir beynəlxalq gücə çevrilməkdədir. Yalnız artıq bir zamanlar regionun əgər iqtisadi mərkəzlərindən biri idisə Azərbaycan, artıq həm də siyasi güc mərkəzlərindən birinə çevrilib və mən hesab edirəm ki, İranın və onun diktəsi ilə Ermənistanın bu Zəngəzur dəhlizi ilə bağlı qeyri-konstruktiv mövqeyi mən düşünürəm ki, uzun müddət davam edə bilməyəcək. Çünki burada o dəhlizin açılması Azərbaycanla yanaşı, artıq siz də qeyd elədiniz, İrandan da dəfələrlə güclü olan beynəlxalq güc mərkəzlərinin, dünyanın beynəlxalq iqtisadi siyasi güc mərkəzlərinin, nəhənglərinin marağındadır. Ona görə də mən hesab edirəm ki, bu məsələ düşünürəm
düşünürəm ki, yaxın gələcəkdə həllini tapacaq. Hətta mən istisna etmirəm ki, çünki bu Ermənistanın öz üzərinə götürdüyü öhdəlikdir üç tərəfli bəyanatla. Lazım gələrsə, yenə deyirəm, Azərbaycan bu məsələ ilə bağlı hərbi variantları da düşünə bilər. Çünki bilirsiniz ki, biz müxtəlif məsələlərlə bağlı dəfələrlə Ermənistana zaman vermişik, vaxt tanımışıq. Onlar həyata keçməyəndə Azərbaycan gələkən addımları atıb. Ona görə də Azərbaycan öz ərazisindən digər ərazisinə birbaşa yol əldə etmək hüququna malikdir və bunu da həyata keçirmək üçün düşünürəm ki, gələcəkdə müxtəlif təzyiq mexanizmlərindən biz istifadə edə bilərik. Çox təşəkkür edirəm ətraflı şərh üçün və həqiqətən də yəqin mənimlə razılaşarsınız ki, Zəngəzur dəhlizi ilə bağlı bugünkü fikir toqquşmaları, bir siyasi mübarizə əslində həm də ona borcluyuq ki, bəzi iqtisadçıların hətta hesablamalarına görə bir il ərzində, yaxın perspektivdə, il ərzində dövriyyəsi Zəngəzur dəhlizi açılacağı təqdirdə 1 trilyon dollara qədər arta bilər. Bu da təbii ki, çox böyük bir puldur, çox böyük maliyyədir. Ona görə də bugün Rusiyanın ora nəzarət etməməsi ilə bağlı Ermənistanın pərdə arxasında isə Amerika Birləşmiş Ştatlarının, hətta deyərdim İranın bu mübarizəyə qoşulmasına da buna borcluyuq ki, bu maliyyəyə kim nəzarət edəcək? Bir Rusiya və bir o maliyyə məsələləri var. Bir də biz mən unutdum deməyə, bu indiyə kimi İran bu yoldan istifadə etməklə bir sıra qeyri-qanuni beynəlxalq transmili cinayətkarlıqla məşğul olub. Burada söhbət gedir silahların qanunsuz dövriyyəsi, narkotik vasitələrin qanunsuz dövriyyəsi. Əlbəttə, yəni əlbəttə ki, İran həm də bu imkanlarından məhrum olacaq. Əgər ora beynəlxalq bir nəzarətə verilərsə, təbii ki, bütün bu faktorlar, həm siyasi faktorlar, həm tarixdən gələn o qısqanclıq, həm burada dediyim kimi müəyyən bu qeyri-leqal yollarla əldə olunan vəsaitlərin itirilməsi məsələsi, əlbəttə o elə, yəni İran üçün Zəngəzur dəhlizini qırmızı xətt edən məhz bunlardır. Yəni İranı burada narahat edən, belə deyək ki, buna sövq edən ermənipərəst mövqeyindən daha çox bu bölgədə bu imkanları itirməsi və bu bölgədə Türk birliyinin güclənməsindən keçirdiyi böyük narahatçılıqdır. Və bir də əlavə eləmək istəyirəm bu məsələyə. Bilirik ki, artıq bəhs etdiyimiz o üç tərəfli bəyannamənin bir bəndində ondan ibarətdir ki, regional kommunikasiyalar açılarsa, onların təhlükəsizliyinə FSB, yəni Rusiyanın təhlükəsizlik orqanları nəzarət eləyəcək. Lakin onu da bilirik ki, Ermənistanın hazırki hakimiyyəti qərb yönümlü siyasət yürüdür və bu baxımdan Amerikanın birbaşa təlimatı və Bu da ayrı bir müzakirə mövzusudur, həqiqətən qərb yönümlüdürmü? İqtisadi baxımdan Rusiyadan asılı olsa da, real olaraq, real mənada Frontex adlı bir Avropa İttifaqının sərhəd müdafiə proqramına qoşulmağı planlayan bir dövlət. Bu, o deməkdir ki, artıq Rusiyanı bərtəraf eləyib, türklər ifadəsi, yəni kənarlaşdırıb, ora Avropanın və Amerikanın hərbi təhlükəsizlik strukturlarını yerləşdirməyə can atır. Bu danılmazdır. Halbuki iqtisadi baxımdan Rusiyadan həddindən artıq bağlıdır. Nəzərə alsaq ki, 2023-cü ilin, ümumiyyətlə, 2023-cün birinci yarısında xarici ticarət ixracının 50%-dən artığı və xarici ticarət dövrəsinin böyük bir faizi Rusiyanın payına düşmüşdü. Məsələ də bundadır. Məsələn, mart ayında Rusiya Ermənistana embargo qoydu, iqtisadi sanksiya tətbiq etdi. Bundan cəmi bir ay tab gətirə bilən Ermənistan, halbuki Ermənistanın baş naziri Rusiyada keçirilən, Rusiyanın dəstəyi ilə keçirilən beynəlxalq tədbirlərdə iştirakdan imtina edirdi. Bilirik ki, KTMT-nin hərbi təlimlərindən də imtina etdilər, oradakı görüşdən də imtina etdilər. Paşinyan orada sənədi imzalamadı. Ötən ildə olan proseslər idi bu. Lakin keçən həmin o sanksiyadan cəmi bir ay sonra Paşinyan özünü Moskvada tapdı və bundan bir ay sonra 2023-cü ilin iyun ayında bu sanksiya aradan qaldırıldı və bu o deməkdir ki, diversifikasiya siyasi orientasiyanın dəyişilməsi Ermənistan üçün siyasi intihar deməkdir. Bu baxımdan, lakin bununla yanaşı danılmaz faktı ki, Avropa İttifaqı ilə Ermənistan arasında tarixi olaraq pik həddə çatan bir yaxınlaşma mövcuddur. Bu Rusiyadan təbii olaraq qısqanclıq qarşılanır. Onlar arka baxçı deyirlər. Özlərinin hərbi doktrinalarında, siyasi təhlükəsizlik strateji sənədlərində postsovet məkanını biz arka baxçı olaraq görürlər və o bu öz alanının, öz sahəsinin itirilməsi kimi dəyərləndirirlər. Necə ki, Ukraynaya münasibətdə bunu müşahidə edirik. Ermənistan hələ ki, o həddə çatmayıb. Bununla yanaşı, həmin sənəddə qeyd olunur ki, təhlükəsizlik, bu açılacaq regional kommunikasiya xətlərinin təhlükəsizliyi Rusiyanın təhlükəsizlik qurumları tərəfindən təmin olunmalıdır. Lakin biz həm də ona şahidlik eləyirik ki, Ermənistanın təhlükəsizlik təşkilatının xidmətinin rəhbəri Qriqoryan, daha sonra digər rəsmi şəxsləri dəfələrlə keçən illərdə ötən il vurğuladılar ki, Ermənistan öz daxili tranzit yollarının
təhlükəsizliyini özü təmin etməlidir. Burada kənar bir ölkənin, yəni artıq Rusiyanı kənar hesab edirlər. Bəli. Halbuki onun bütün sərhədlərinin qoruyucusu, quru sərhədlərinin, hava məkanının qoruyucusu Rusiyadır. Çox maraqlıdır ki, məhz Zəngəzur dəhlizini istəmirlər ki, Rusiya nəzarət altına alsın. Yəni burada da biz artıq Amerika faktorunu biz mütləq qeyd eləməliyik. Yəni Amerika eyni zamanda qərb dünyası, kollektiv qərb deyək. Onlar bu yeni bölgədə bir maraq sahibi olmaq istəyirlər. Anlayırlar ki, ora Rusiya gəlsə, yerləşsə, artıq bu məkanda onun söz sahibliyi davam eləyəcək. Lakin Ermənistan hakimiyyətindən istifadə eləyərək, danışıqları uzatmaqla, prosesi ləngitməklə, Azərbaycanın qarşısında müəyyən bəzi iddialar qaldırmaqla, prosesdən yayılmaqla əslində bunu ləngidirlər ki, bəlkə sonraki dönəmdə istəklərinə nail olmuş ola bilərlər. Deməli, mən bir məsələni də istəyərdim biz sizinlə birlikdə müzakirə eləyək. Xüsusilə də bugün ən aktual məsələlərdən biri həmin o Qazaxın kəndləridir. Çünki bilirsiniz də Azərbaycan mətbuatında da geniş müzakirələrə gətirib çıxaran bu məsələ. Xüsusilə də 4 kənd ki var, onlar ümumiyyətlə anklav deyil və xüsusilə birbaşa işğaldadılar, Azərbaycana birləşik formadadılar və onların Azərbaycana geri verilməsi qeyd-şərtsiz olmadı. İndi biz ən yüksək səviyyədə bildiririk ki, bu kəndlər qeyd-şərtsiz Azərbaycana qaytarılmalıdır. Digər məsələlərlə bağlı danışarıq, bir masa arxasında söhbət eləmək olar. Hər halda sizin də qeyd etdiyiniz kimi, əgər burada da müəyyən bir dalana dirənsə danışıqlar, biz yenə də hərbi müstəviyə yarata bilərik və xüsusilə həmin o 4 kəndlə bağlı da hərbi müstəvidə proseslərin keçirilməsi bugün müzakirə mövzusudur. Bunu necə dəyərləndiririk? Bəli, bilirik ki, 8 kənd, yəni Qazağın 7 kəndi və Kərki daxil olmaqla hal-hazırda yəni Ermənistan işğalı altındadır və Azərbaycanın tam suveren haqqını bərpa suverenliyini tam olaraq bərpa etmək üçün müvafiq addımlar atmağa yetəri qədər haqqı və gücü də çatır. Sadəcə Azərbaycan hələ ki bir gözləmə mövqeyindədir. Necə ki cənab prezident nəyin nə zaman ediləcəyini biz bilirik deyərkən, Ermənistana vaxt limitləri qoyarkən, Ermənistan o limitləri əməl etmədikdən sonra biz hərbi addımlara keçid etdik. Və hal-hazırda biz Ermənistanla bir gözləmə mövqeyindəyik. Bu gözləmə mövqeyi xüsusilə artıq bəhs etdiyim sərhəd delimitasiyası, demarkasiyası komissiyasının görüşlərində bu məsələ həll olmağa çalışılır. Böyük ehtimal ki, ilkin mərhələdə artıq bəhs etdiyiniz həmin o 4 kənd, Qazaxın 4 kəndi ki, hansı ki anklav şəkildə deyil və Azərbaycana birləşikdir, onların verilməsindən söhbət gedəcəkdir. Əgər onlar verilməsə, o zaman Azərbaycanın Qazax-İcivan və Ermənistanın daxilindən keçən digər Ermənistan halbuki Crossroad of Peace, yəni ki, sülh kəsişməsi bir layihəsi var. Orada Azərbaycan hansı nöqtələrdən ki, Azərbaycanla nəqliyyat dəhlizlərini bərpa etməyə çalışır. Yəni, sərhəddə açıq, yol açılsın və s. iddialar səsləndirir. Artıq cənab prezident vurğulayıb ki, o yollar açılmayacaqdır. Ermənistanla heç bir sərhəd açılışı olmayacaqdır. Bu baxımdan halbuki Azərbaycan addımlar ata bilər. Ermənistan əgər təkid edərsə və danışıqlardan yayınmaqda davam eləyərək prosesi uzadarsa, o zaman düşünürəm ki, belə bir hal baş verəcəkdir. Buyurun, hörmətli Fərid bəy, mən istəyərdim elə bu mövzu ilə bağlı sizin də fikirlərinizi. Təbii ki, mən hesab edirəm ki, bu 8 kəndlə bağlı məsələ Azərbaycanın milli maraqları çərçivəsində həll olunmazsa, Azərbaycanla Ermənistan arasında hansısa sülh müqaviləsinin imzalanması mümkünsüzdür. Azərbaycan dəfələrlə ayrı-ayrı situasiyalarda ortaya qoyduğu prinsipial mövqeyi ilə sübut edib ki, ölkəmizin ərazi bütövlüyü ilə bağlı məsələlərdə 1 santimetrdə olsa geriyə durmaq fikrindən deyil. Bəzən Ermənistan tərəfindən belə iddialar səslənir ki, bu 8 kəndin qaytarılmasına qarşılıq Azərbaycan deyək ki, başkəndin geri qaytarılması, əlbəttə ki, bu tamamilə belə heç bir tarixi və hüquqi əsası olmayan bir iddialardır. Əlbəttə Azərbaycan belə bir hala heç vaxt gedə bilməz və getməyəcək. Sadəcə artıq burada qeyd olunduğu kimi Azərbaycan müəyyən bu şərti, bu gün şərti sərhədlərin dəqiqləşdirilməsi, ümumiyyətlə bu prosesin tam başa çatması sürəcində öz təmkinini qoruyur, öz belə deyək ki, loyallığını ortaya qoyur, amma məsələ həlledici məqama çatanda mən əminəm ki, bir mənalı şəkildə Azərbaycan o kəndlərin tamamilə Azərbaycanın milli maraqları çərçivəsində və beynəlxalq hüquqa uyğun olaraq bizim
ərazimiz olduğu səbəbindən tam şəkildə bizim daxil edilməsi təmin edəcəkdir. Bunun üçün yenə deyirəm, bu Ermənistanın üzərinə götürdüyü bir həm də bir öhdəlikdir. Bunun üçün əgər öhdəlikləri yerinə yetirməzsə, şübhəsiz ki, Azərbaycan lazım olanda hərbi vasitələrdən də bunu istifadə edəcək. Yəni Ermənistan bir mənalı şəkildə bunu anlamalıdır ki, Azərbaycan hərbi vasitəyə, hərbi belə deyək ki, addıma əl atanda hansı onu himayə edən güclərin onu qoruması mümkün olmur. Yəni nə siyasi baxımdan, nə hərbi baxımdan heç bir ölkə Ermənistana görə Azərbaycanla üz-üzə gəlmək niyyətində deyil. Məncə öz siyasi xarici siyasət kursunu başqa ölkələrin maraqları üzərində quran Ermənistan hakimiyyəti dəqiq anlamalıdır ki, onun bölgədə rahat, xoşbəxt, azad yaşamasının tək yolu Azərbaycanla konstruktiv danışıqlara getməkdən ibarətdir. Yeganə çıxış yolu budur. Azərbaycanın da hər hansı bir qeyri-adi tələbi yoxdur. Azərbaycanın bütün tələbləri bizim beynəlxalq hüquqa əsaslanır, tarixi ədalətə əsaslanır. Ona görə də burada başqa yerlərdə belə loru dildə desək, sol qulağı, nə bilim, sağ əlindən qaşımaq yerinə elə birbaşa Azərbaycanla bir masada oturaraq beynəlxalq hüquq çərçivəsində razılığa gəlməklə Ermənistan öz gələcəyini qura bilər. Əks halda bu formada dalana dirənmiş formada mən hesab edirəm ki, uzun müddət davam etmək mümkün olmayacaq. Tamamilə razıyam və mənim sonuncu sualım olacaq hər ikinizə və efirimizin yekunlaşmağına təxminən 10 dəqiqə müddət qalıb. Ona görə də 4-5 dəqiqə ərzində hər ikimiz cavablandırmağa çalışaq. Seçkilərlə bağlı təbii ki sualım Yeni Azərbaycanla bağlıdır. Mən bunu çox qürurla deyirəm bu cümləni ki, həqiqətən də 1988-ci ildə Xankəndə başlayan Miyatsumu 2024-cü ildə cənab prezident o seçki bülletininə, o səs vermə hüququnu, seçki kağızına atmaqla, bülletini atmaqla bunu həm bu Miyatsum hərəkatını, ideyaları, zəhərli fikirləri və arzuları tarixin zibilliyinə atmış oldu. Biz bu gün Xankənddə buna son qoyduq. İndi and içmə mərasimi harda olacaq, necə olacaq, bu ayrı bir müzakirə mövzusudur. Könül istəyir ki, o da orada olsun. Ancaq cənab prezident bizdən daha yaxşı bilir hər halda. Ancaq istənilən halda yeni Azərbaycanı necə təsəvvür edirik? Bilirik ki, Azərbaycan indiyə kimi 300 illər ərzində, 300 ildən çox bir müddətdə işğal altında olmuşdur. Müxtəlif imperial güclərin təsiri altında olmuşdur. Azərbaycan tarixində son 200-300 ildə yeganə qələbədir ki, Azərbaycan prezidentinin Ali Baş Komandanlığında, rəhbərliyində qazanıldı. Bu, Azərbaycanın tarixi, siyasi ən möhtəşəm uğuru və qələbəsidir ki, bu, hələ Azərbaycan tarixinin milli yaddaşında yüzillər, minillər yaşayacaq və yaşadılmalıdır da. Və artıq yeni Azərbaycana biz üz tuturuq. Biz 8 noyabr zəfərini 7 fevrala daşımış olduq, 7 fevral seçkiləri ilə və artıq 7 fevraldan sonrasına biz yönəlirik, baxmalıyıq. Necə eləmək lazımdır ki, Azərbaycan zəfərini sosial, siyasi, eyni zamanda iqtisadi, mədəni, humanitar və ideoloji formatlarda da yaşatsın. Azərbaycan Qarabağ zəfərini həyatın digər sferalarına daşısın. Bu baxımdan Azərbaycanın bütün sosial, iqtisadi və artıq dediyim bütün sahələrində komandolara ehtiyacımız var. Qarabağın fatihlərini artıq biz həkimlərin, müəllimlərin, inşaatçılarımızın, yeni texnologlarımızın, iqtisadçıların timsalında görməliyik. İqtisadçılardan biz fatihlər yaratmalıyıq ki, onlar Azərbaycan iqtisadiyyatını daha da dirçətsinlər. Müəllimlərimizin tələbələrlə, şagirdlərlə münasibətlərində elə bir səviyyəyə nail olunmalıdır ki, Azərbaycan təhsili yeni-yeni uğurlara imza atsın. Bu baxımdan mən ümid eləyirəm və inanıram ki, Azərbaycan yeni dövrdə xüsusilə yüksək texnologiyalara, süni intellekt sahəsinə yönələrək rəqabətdə məhz bu sahələrdə yeni Azərbaycan artıq özünün istehsal etdiyi süni intellektə əsaslanan yüksək texnoloji imkanlara malik olan texnoloji istehsalla dünya bazarında və dünya elmində, dünya texnoloji aləmində bir ön planlarda yer alacaqdır. Çünki artıq gələcək məhz bu sahələrdə rəqabətdə nasıl olacaq və Ermənistan üzərində biz silahlarla, bayraqdarlarla qalib gəlmişiksə, artıq özümüzün istehsal etdiyi bayraqdarlar, özümüzün milli loralarımız, milli bayraqdarlarımız bundan sonra Azərbaycan sözünü nidasını qoyacaq bütün sahələrin nəticəsi, qələbəsi üçün. Və bu baxımdan mən Azərbaycanın gələcəyini məhz bu sahələrdə biz bilirik ki, 2000
24-cü ilin təhsil dövlət büdcəsinin planlamasında təhsilə xərclər artırılıb 12%-i keçibdir. Bəli. Bu yaxşı göstərici təbii olaraq, yəni təhsilə ayrılan diqqətin artmasıdır və mən ümidvaram ki, Azərbaycan eyni zamanda daxili siyasətdə, xarici siyasət isə onu qeyd etmək istəyirəm ki, Azərbaycan 3+3 formatının reallaşdırılması üçün bütün resurslarını artıq bu istiqamətə yönəldib ki, regionda sülh. Regionda sülh bizim üçün çox mühüm əhəmiyyət daşıyır və bu Azərbaycan siyasətçilərinin dilindən dəfələrlə səsləndirilir. Bilirik ki, Anthony Blinken bu yaxınlarda bir bəyanatla çıxış etdi ki, Azərbaycan Ermənistana qarşı müharibəyə hazırlaşır. Daha sonra bunu rədd etdilər. Və Politico nəşri belə bir iddiada çıxış eləmişdi, daha sonra rədd etdi. Aha, bu iddia təqsib olundu və Azərbaycanı hər vəçlə müharibəyə cəlb etməyə çalışan qlobal güclərin qarşısında biz Ermənistan hakimiyyətinə çağırış etməliyik ki, onlar bu oyuna gəlməsinlər. Məhz 3+3 formatı Ermənistanın rifah yoludur, məhz Ermənistanın çıxış yoludur və buradan qazanan Cənubi Qafqaz regionu olacaqdır. Azərbaycan bütün istiqamətini Cənubi Qafqazın lideri olaraq regiona, dünyaya yeni ideoloji və strateji əhəmiyyətli, geostrateji əhəmiyyətli bir layihələrin ideoloji əsası olaraq artıq dünyaya parlayacaqdır qarşıdakı dönəmdə. Çox təşəkkür edirəm, hörmətli Şəhla xanım. Buyurun, çox Fərid. Çox sağ olun. Bilirsinizmi, mən həmişə bu 7 fevral seçkiləri elan olunan gündən mən həmişə bu fikirlə çıxış edirəm ki, bu seçkilər yalnız Azərbaycan Respublikasının prezidenti vəzifəsinə şəxsin seçilməsi ilə bağlı əlamətlər deyildi. Yəni bu seçkilər Azərbaycanın bir dövlətçiliyinin gələcəkdə qorunması, milli təhlükəsizliyin qorunması, eyni zamanda Azərbaycanın gələcək inkişaf strategiyasının müəyyən edilib davam etdirilməsi baxımından Azərbaycan xalqının siyasi iradəsinin ifadəsi oldu. Çünki bilirsiniz, burada artıq qeyd olundu, bizim Qarabağda qazandığımız böyük zəfər, bəli, hərbi müstəvidə əldə etdiyimiz böyük nailiyyət, bunlar dünya tərəfindən heyranlıqla izlənilir, amma eyni zamanda bunu qəbul etmək istəməyən, bunu həzm etmək istəməyən qüvvələr siz görürsünüz. İran, Fransa, başqa bir sıra ölkələr başda olmaqla müxtəlif mexanizmlərlə Azərbaycana qarşı təzyiq siyasəti həyata keçirirlər. Və bu baxımdan bu seçkilərdə cənab prezident İlham Əliyev seçilməsi bizim Qarabağdakı qazandığımız hərbi siyasi nailiyyətin bundan sonra diplomatik uğurlarla daha da möhkəmləndirilməsinin, daha da belə deyək gücləndirilməsinin və bu bölgədə tam sabitliyin əldə olunması baxımından İlham Əliyevin seçilməsi olduqca zəruri idi. Yenə deyirəm, bu gün görürsünüz, bax bu Zəngəzur dəhlizi başda olmaqla bir sıra digər məsələlərlə bağlı yenə də müxtəlif güclər, qüvvələr müxtəlif vasitələrlə Azərbaycanı təzyiq etməyə çalışırlar. Ermənistanda hələ də revanşist qüvvələr ümid edirlər ki, hansı formada torpaqların yenidən geri qaydırılması məsələsi müzakirə olunur. Buna açıq-açıq bəli və deyirlər. Ona görə də cənab prezidentin bu dəfə seçilməsi Qarabağla bağlı proseslərin tam olaraq tənzimlənməsi, bu qazandığımız hərbi qələbənin diplomatik müstəvidə tam olaraq bütün dünya tərəfindən etiraf olunmasının təmin edilməsi və bu bölgədə hərbi baxımdan da, coğrafi baxımdan da tam şəkildə möhkəmlənərək Qarabağı gələcək nəsillərə etibarlı formada təhvil vermək baxımından çox həyati əhəmiyyət daşıyırdı və çox sevindirici haldır ki, Azərbaycan xalqı öz siyasi iradəsini məhz bu mövqeydən yana etdi və Azərbaycan xalqı o bir çox dünyanın o dırnaq arasında hüquq müdafiəçilərinin, beynəlxalq təşkilatlarının planlarını suya atdı. Azərbaycan xalqı bu seçkiləri seçki olmaqdan çıxardaraq bir zəfər bayramına, bir belə deyək ki, ümumxalq bayramına çevirdi və böyük aktivlik nümayiş etdirməklə seçkilərdə, böyük fəallıq nümayiş etdirməklə, seçki fəallığı ilə bunu nümayiş etdirdi və Azərbaycanla bağlı uzaq gedən planlar quran, Azərbaycan seçicisinin siyasi iradəsini görməzdən gəlməyə çalışan o müəyyən qərb dairələrini öz yerini göstərdi. Yəni Azərbaycan xalqı bundan əvvəl 10 il, 20 il əvvəlki hansısa formada manipulyasiya olunacaq, hansısa formada müxtəlif yönlərə yönləndirəcək xalq olmadığını artıq Qarabağ zəfərindən sonra hər şeyin necə cərəyan etdiyini dərindən təhlil edən bir düşüncəyə sahib olduğunu ortaya qoydu. Və mən hesab edirəm ki, bundan sonra təbii ki, Qarabağ zəfəri ilə yanaşı daxili müstəvidə də, daxili müstəvidədə biz artıq qeyd olunduğu kimi bütün daxili müstəvidədə bütün fəaliyyətimizi bu Qarabağdakı zəfərimizə layiq formada qurmalıyıq. Təhsilimiz, mədəniyyətimiz, səhiyyəmiz, kadrlarımız da hər biri cənab prezidentin qurduğu bu zəfər belə deyək də zəfər apovalı Azərbaycana adekvat olmalıdır. Yəni özünü elə qurmalıdır. Biz burada artıq xanım qeyd elədi, biz artıq yalnız hərbi sahədə əlinə silah alıb döyüşən döyüşçülər deyil, elə
təhsilimizdə, səhiyyəmizdə, mədəniyyətimizdə, informasiya texnologiyaları sahəsində Azərbaycanı zirvələrə daşıya biləcək, Azərbaycanı qələbələrə daşıya biləcək belə kadrlar yetişdirməliyik. Əlbəttə bu istiqamətdə dövlətimizlə yanaşı cəmiyyətimizin də insanlarımızın üzərinə böyük məsuliyyət düşür. Məncə biz xalq olaraq bu məsuliyyətimizi dərk edirik. Çünki biz işin böyük hissəsini görmüşük, amma işin daha məsuliyyətli və bəlkə də bundan da çətin hissəsi qarşıdadır. Ona görə də biz əvvəlkindən daha çox ayıq sayıq, əvvəlkindən də daha çox hazırlıqlı olaraq bu proseslərə hazırlaşmalıyıq. Hürmətli Şəhlə xanım, hürmətli Fərid bəy, hər ikinizə təşəkkürümü bildirirəm. Maraqlı müzakirə üçün dəvətimizi qəbul edib iştirak etdiyiniz üçün. Minnətdaram, çox sağ olun, var olun. Təşəkkür edirəm. Sağ olun. Dəyərli tamaşaçılar, daha bir efirimizin sonuna gəldik. Biz bugünkü müzakirəmizdə İranın Zəngəzurla bağlı pərdə arxasında həyata keçirmiş olduğu planlar, bir il öncəki ritorikanı davam etdirməsi və xüsusilə də Türk düşmənçiliyindən bəhs etməyə çalışdıq. Əlbəttə, verilişimiz əsnasında biz həm də Cənab Prezident İlham Əliyevin qələbəsindən sonra ümumiyyətlə Azərbaycan necə təsəvvür edirik, Azərbaycanın hansı hədəfləri, prioritet məqsədləri var, bunlardan bəhs etməyə çalışdıq. Qeyd edeyim ki, bugünkü efirimizin qonaqları Silahçı Gənclər Birliyinin sədri, siyasi şərhçi Fərid Şahbazlı, Sosial Tədqiqatlar Mərkəzinin baş məsləhətçisi, çox hörmətli Şəhla Cəlizadə. Dəyərli tamaşaçılar, növbəti canlı yayımlarda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.